Palausi, Rasuli açamin ziyar parausi. Ey Ali'nin Fatime'nin balası, mezlumunam şiyelerin ağası. Zalıma düşman kim olup Hüseyin'di? Zalıma düşman kim olup Hüseyin'di? Kanına geltan kim olup Hüseyin'di? Leblerine açan kim olup Hüseyin'di? Kanına geltan kim olup Hüseyin'di? Leblerine açan kim olup Hüseyin'di? Şine. Susuz gedib şaməni yaran çatan, incə ayaqlarına tikanlar batan, incə ayaqlarına tikanlar batan, gəmçilər altında gecələr yatan, kızların alan kim olur? Hüseyin'di! Kızların alan kim olur? Hüseyin'di! Kanına qəltan kim olur? Hüseyin'di! Ləbləri əhşan kim olur? Hüseyin'di! Kanına qəltan kim olur? Hüseyin'di! Ləbləri əhşan kim olur? Hüseyin'di! Kim döyüşüb hünərlə Kərbəlada? Kim döyüşüb hünərlə Kərbəlada? Qətlə yetib zəfərlə Kərbəlada? Qətlə yetib zəfərlə Kərbəlada? 72 nəfərlə Kərbəlada? Allaha qurban kim olur? Hüseyin'di! 72 nəfərlə Kərbəlada? Allaha qurban kim olur? Hüseyin'di! Qanına qəltan kim olur? Hüseyin'di! Ləbləri açan kim olur? Hüseyin'di! Əhbası qolsuz qoyur məzara, ölsə də məğlub deyin ey biçara. Əhbası qolsuz qoyulub məzara, ölsə də məğlub deyin ey biçara. Kərbəlada olsa da para para, Kərbəlada olsa da para para. Qalibi meydan kim olur? Hüseyin'di! Qalibi meydan kim olur? Hüseyin'di! Qalına qəltan kim olur? Hüseyin'di! Ləbləri əçan kim olur? Hüseyin'di! Şirin şirin Fatimeyə naz edən, şirin şirin Fatimeyə naz edən, qundağı meyracı da pərvaz edən, qundağı meyracı da pərvaz edən, başı kəsilsə yenə avaz edən, nizədə Qur'an kim olur? Hüseyin'di! Başı kəsilsə yenə avaz edən, nizədə Qur'an kim olur? Hüseyin'di! Qanına qəltan kim olur? Hüseyin'di! Ləbləri əçan kim olur? Hüseyin'di! Qəm dolu dillərdə gəzən ağam vay, Allah. Dillərdə gəzən ağam vay, körpəsi yerlərdə qalan ağam vay, körpəsi yerlərdə qalan ağam vay, Zeynəbi çöllərdə qalan ağam vay, heyməsi talan kim olur? Hüseyin'di! Heyməsi talan kim olur? Hüseyin'di! Qanına qəltan kim olur? Hüseyin'di! Ləbləri əçan kim olur? Hüseyin'di!